Adım Sədinə, 19 yaşım var, tip kolleji tələbəsiyəm. 9-cu sinifdən hiss elədim ki, gözümdə zəiflik var, 9% idi öz görməm. Sonradan Günel xanımla müraciət etdim. Dünən əməliyyat oldum, görməm hal-hazırda 100%-dir. Əməliyyatdan qabaq görməm, avtobusun nömrələrini görməkdə, insanları uzaqdan görməkdə çətinlik çəkirdim. Və əməliyyatdan sonra əməliyyat da ağırsız keçdi, heç bir ağrı olmadı. 100% görürəm hal-hazırda və Günel xanımı da tövsiyə edirəm.